Kanalımıza müraciət edən Orxan Mustafayev bildirir ki, o bir həftə öncə işləmək üçün Bakıya gəlib. Yemək üçün oturduğu kafedə bir şəxsə tanış olub və həmin şəxs onu evinə dəvət edib. Sözü gedən şəxsin yaşadığını dediyi binanın blokunda Orxan Mustafayev iki nəfər şəxs tərəfindən döyülüb. Nəticədə həmin şəxslər tərəfindən onun pulu, talasemiya xəstəsi olduğu üçün aldığı aylıq müavinət kartı və şəxsiyyət vəsiqəsi oğurlanıb. Həmin ərazidəki polis bölməsinə şikayət etmək üçün gedən vətəndaş iddia edir ki, bölmədə onunla kobud rəftar edilib və təhqir edilib. 6 gündür ki, parkda gecələdiyini deyən vətəndaşın daha ətraflı öz dilindən eşitək. Mustafa Orxan Fəradov. Kimsən? Niyə parkda yatırsan? Səbəb nədir? Səbəb odur, işsizlik. Gəlmişəm şəhərə. Neçə müddət? Bir çıxış yol tapa bilmirəm. 6 gündür. Hansı rayona gəlmişsən? Göysaydan. İş üçün gəlmişdi? Hə. İşləmək üçün, bir qabağa getmək üçün, çətinlikdən çıxmaq üçün. O da olmadı. Uşaq pulunu almışdım. 20 yanlarda oturdum kafedə, açığını deyim da. Çörək yedim bitkə. O mənə tanıdı, mən onu tanıya bilmədim amma. Bir tanış oldu. Ondan gəldik padezin qabağında, dedi bir dənə girək. Mən burada qalam, gəl bir dənə mənlə girək evə çıxaq. Padezin içində girəndə mənə döydülər. Neçə nəfər döydülər? 2 nəfər idilər. Pulumu da aldılar, pasportumu götürdülər, pensiya kartımı götürdülər. Nə qədər pul idi? 473 manat. Pensiyada köçəcək idi. Elə bir ki, 27-si, 28-i bizim rayonun pensiyaları köçür. Rayonda o vaxtda köçür. Güzəşdə 6 gün tutmuşam. Galaxy firmasında işləyirdim. Ford Transit var idi. Bölgə müdürümüz Teymur idi. Otduq kafedə, ilkin kafesində hər axşam gedirdi orada, çörəyimiz orada yiyirdi. Çünki firman aylığını ora verirdi da. Mingəçevirin ala qapısından maşını vurduq. Vurdunuz? Hə. Avariyada ala qapının stolbası yoxdur mu, tini? Gəldi şirkətin həyətinə. Mən rayona göy sayı gələsi oldum. Ki, sabahsı günü uşağın alı günüdür. Gəldim, hə, mən... Evladım. Hə, hə. Heç nə, zapravkadan çıxdım. Zapravkada işləyən olan dedi ki, maşından tüsü çıxır, hə. İstədim Nəmətabada kimi çatım. Ağdaşın Nəmətabadında usta var. Daima o yanına giririk, daha yağın dəyişməyə, təşərizat dəyişməyə eləməsə də onun yanına giririk. Ora çata bilmədim. Maşın alışdı, yandı. Ekspertizə də haqsızlıq elədi. Çünki bizim dövlətdə dövlətçiliyimiz yoxdur. Qanunlarımız var, amma qanun idarə edən heç bir adət orqanda, heç bir vətəndaşımız, heç bir əməkdaşımız yoxdur. Çünki görməmişəm. Özüm talasimiya xəstəsiyəm. Maraqlanan yoxdur ki, sən qanun azdır, qanun çoxdur. Nə qarsan, nə tərd dolanırsan, nə inirsən, 130 manat pensiya, onunla dolana bilirsənmi, nə inirsən, nə tər edirsən. Cəzə çəkdiyim müddətdə 5 saat cəzə çəkmə məsələsində xələşlə cəzə çəkmişəm. Maraqlanan olmayıb, daha ki, yəni, yaxşısan, pissən. 4 ili vermişdilər cəzə müddətimi. Cənab prezident tənzimə verəndə 6 ay çıxdılar. O da elə bir maşının götürülüb aparıb yandırıldığı məzəyənləmişdi. 185 ilə qoymuşdular, uqon. Onu çıxdılar ki, bəraət verdilər də, belə deyək ki, haqq verdilər ki, yox, qaçırmayıb. Da maşını, özü 9 ay mən idarə edirdim maşını. 7-ci gündür ki, bezmişəm. Həyatdan bezmişəm də. Dolanışıq yox, iş yox, gücü yox. Hara gedirsən, hə, suroqdan çıxmışsan. Yox. Yalandan anladım ki, yox, suroqda olmuş, cəza çəkmə müəssisəsində olmamışam, filan bəsməkən. Hə, işləyim 3 gün, 5 gün yalanım çıxsın ortaya, nə bilim. Yaxınlaşmışam, bölməyə yaxınlaşmışam, müraciət eləmişəm ki, budur dərdim. Təhqiramızı ifadə edirsədir, mən qovublar. Nə bilim, bir sözlə, mən elə gəlir ki, bizim Respublikada insan alçalır. Hüquqların, heç bir hüquqları yoxdur, qorunmur. Məndən onları aparan vaxtında həmən bölməyə getdiyim, o ərazidə olan bölməyə. Amma nömrəsini zadını bilmirəm də, yalan hanı nesi sahildir, onu bilməm, yalan deyərəm. Çünki bələt dövrəm buralara. Girdim növbətçisiyə, dedim, vəziyyət budur da. Vırıblar, mənə döyüblər. Əlim əzmişdilər, çənəmin burasında yara hələ durur, dodağımın üstündə yara durur, gözümün qızartısı hələ durur. Ki, heç olmasa üçün mən pasportumu,
Bildim olsa pulu verəsi döldü. Mən onu şikayet elədim. O tutuldu, getdi səhəri. Mən pulumu ara verir. Verəsi döldü. Yani o pul aparırsa deməli onun heç nəyi yoxdur ki o pul apardı. Amma heç olmazsa pasportumu versin, kartımı versin ki... Nəm, yaraşmaz da. Cəmiyyət arasında işlədilməyən ifadələr deyirlər ki... Yer gedə, nə bilim, neyinə, nə var, nə var. İnsan sarsılır da. Mən hüquqlarım kimi qorumalıdır. Dövlət işçiləri, düzdür. Mən dövlət işçinin yanına gedirəm. O mənə döyüb söyüb, mən kartımı, pensiyamı, kartımı, pasportumu, pulumu aparam, mənə öyle söyməyib. Bu mənə söyür. Sən çiyinində pagon var, dövlət işçisən, sən mənə niyə söyürsən ki? Get nağartdır buradan, neyinə, nağar. Sən axtarmaq istəyən, bəlkə bir iş sahibləri var, bəlkə nə bilim bir insanlar... Deyim, mən yaşadığım yer buradır. Bura hara gedir tam hüquq? İcra hakimiyyətin böyrü. Nizami rayon icra hakimiyyətin böyrü parkda deyir. Mən deyib, baba, döndür bax. Deyib, o 6 gecədə baba skamikada yatıram mən. Dövlət yerinə işçilərinə yaxınlaşmışam, hamısına yaxınlaşmışam. Nə deyir? Hamısı bir sən nə deyirlər? Pasport ver. Covid pasportu ver. Talasimiya xəstəsiyəm. Mən də mənə virus vur. Şey, nədir ona? Nə adı? Vaksin. Vaksin mənə olmaz. Mən vaksini vur elə orada da qalacam, öləcəm. Çünki ağ qan hüceyrəsi məndə çoxdur. Talasimiya xəstəsiyəm. Əksinə maraq eləməkdənsə, maraqlanmaqdansa yola verirlər hamısı. Hə, get nə bilim gələn həftə gələrsən, biri deyir nə bilim 5 gündən sonra gələrsən. Deyirəm ki, mən heç olmasa bu gündəlikdə gedim daş daşıyım, kubik daşıyım. Zərər yox da gücüm çatan işi görüm. Dolanışığım üçün. Gəlmişəm, yer yurd eləyəm. İndi səhvlərim olub. Səhvlərimin ucubatından da evimə, yurduma gedə bilmirəm. Açığı budur. Öz səhifimin ucubatından gedə bilmirəm. Da nətə atamın üzrə çıxa bilmərəm. Çünki səhif eləmişəm. 93 təvəllüdüm, 28 yaşım var. Neyini, vətəndaşlıqdan imtinamı yazaq. Nətə eləyək? Hara gedirsən, yaxınlaşırsan, müraciət edirsən. Baxan yox, hamı yola verir. Sən gör, onların qudurğanlığına bax ki, deyirəm ki, Mehriban xanım Əliyeva biz talasimiya xəstələrinə nəzarət edir, köməklik göstərir. Daimi diqqətindəyik. Söz yox ha, yəni cəza müddəti, mücadiləm filan bəsməkən, yəni 60-70%-ını görmüşəm, çox görməmişəm. O deyir ki, get Mehriban xanıma denən da, ora getdim, orada cavab vermədilər, bura getdim. Ki, bura deyəm ki, bəlkə Serezora getdi da. Ki, heç olmazsa pasportumuzu adım alın da, işə girmək istəyirəm, Navastora qədər mən gün yarım işlədim. Müdüriyyət gəldi, uqlar var. Dedi, pasportu ver. Dedim, pasportum yoxdur, uğrayıblar. Dedi, onunla incimə. Onsa bir xeyrhaq insan çıxmalıdır ki, mən bir tərəfə səhsin aparsın. Dürək, o sıraydı. Ondan bəri yemək. Obyektə işləyəndə, deməyəm, getdim oraya işləməyə gücüm çatmadı. Müdüriyyət dedi ki, pasportu ver, sənə yazaq işi, adı yazaq, neyiniyə. Dedim, pasportu yoxdur. 18 manat mənə pul verdi. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.